Kamil, indi buradan çıxıb yenə yardıma gedəcəksən. Biz Kamillə danışırdıq reklam arası. Mən düşünürəm ki, bizim burada olan 30 pay var, hansı ki 7-sini Zeynəb gətirib, 3-ünü Talib gətirib o yeşiklərdən və tozlu, test tozlu, nədir o? Tozlu nəsə, bilmirəm, üstünə yazın. Ha, tozlu, amma üstündə bir dənə toz da qonmayıbdır. Onları da sənlə bərabər bizim çəkilişlərimiz gedəcəyin o ailələrə yönləndirsin. Sənin öz payında var, bunu da onun içərisinə qat. Allah köməyin olsun, Allah zəhmətini yerdə qoymasın. O bir balanı xoşbaxt eləsin. Yəni dünyada insanların elədikləri, mən məsələn, mən nə edirəmsə deyirəm Allah balamı qabağına çıxar. Başqa heç nə gəlmir dilimdən. Deyirəm ki, ya Rəbbim, balamın qabağını. Yəni, xoşlamadım ki, bir şey ki, Allah əvəzindir. Mən onun əvəzə görə eləmirəm. Mikrofon götür də, mikrofonu. Həmişə nəsə eləyəndə deyirlər ki, Allah əvəzin versin. Yəni, onu qeyd edirəm ki, mən nəsə əvəz olsun deyənə, əvəz verilsin deyənə eləmirəm. Deyirlər, Allah başından töksün, Allah min əvəzin versin. Əvəz olsun deyə, insanlıq xatirini edir, Allah yolunu edirik. Əlbəttə. Mən o gün efirdən dedim, hər kəsin də cəsarəti və gücü deyil. Ki, məhz bu proqramlarda mən bunu çox yaxşı bilirəm ki, o qapı-qapı getmək, o kənd-kənd, o yoxsulların, imkansızların evinə getmək, o əziyyəti çəkmək nə deməkdir, o yuxsuz gecələr nə deməkdir. Amma insan bundan zövq alır. Allah sənin bu gücünü, bu enerjini tükətməsin. Həqiqət abi, zövq alıram, inan Allaha. Mən bilirəm. Günün sonunda inanın Allaha, gəlirəm, otururam belə divanda, krestoda, o yorğunçuluq var ha. O qədər gözəldir ki, o qədər şirindir ki. Əlbəttə. Adi normal işləyən günləri yorulanda, o adam əziyyət çəkirdi. Heç idmandakı yorulmadan bu qədər zövq almamışsın. Bəli, zövq almırdı. Amma indiki yorulmadan o qədər zövq alıram ki, bax, inanın Allaha, and olsun Allaha. O qədər sevinirəm ki, gəlib oturam. Bir anlıq, bir 5 dəqiqə, 3 dəqiqə gözümün qabanına lent kimi kesirdirəm. Büyünlərim səhərdən axşama kimi o kasıb ailə, imkansız ailələrə girməyim, onları sevindirməyim, onların ağlamaqları sevinçdən, sevinməkləri, uşaqların, nə bilim, üzlərki təbəssüm, onları gətirirəm gözümün qabağına. Çox sevinirəm. Olur ki, heç, Kamil, məsələn, burada, məsələn, yəqin ki, sənə dəstək olanlar var da bu məqamlarda. Mən bu məqamlarda, bu deyim onda, zavur, mənə dəstək olan xaricdə yaşayan Azərbaycanlılara təşəkkür edirəm. Rusiya olsun, Amerika olsun, Fransa olsun, Almanya olsun, Türkiyə olsun, hər ölkədə yaşayan Azərbaycanlılar, dostlarımız hamısı mənə dəstək etdilər. Mən bunu bu qədər, yəni bu qədər yardımı, indiyə kimi 5000-dən çox aliyyə yardım göstərmişəm, aparmışam, göndərmişəm. Tək mən yox, mənim komandam var, mənim dostlarım var. 4-5 maşını xərəb öldür bir istiqamətdən, doldururuq maşınları. Çünki o çətindir, hər gün o boyda aliyyə gedir. Bəli, 5-6 maşın hərə bir istiqamətdə gedir, mən də gedirəm. O gecə kondular olsun, kasıb məhlələr olsun, 40-40, 50-50, 80-80, 100-100 paylayıram. Və günün sonunda hesablayanda 250, 300 aliyyə, 400 aliyyə bir də baxırıq ki, ərzaqlar aparmışıq. Mən bunları dostlar, həmən o yardım eləyən dostlar var, xaricdə yaşayan Azərbaycanlılar və Azərbaycanda da yaşayan bizim iş adamları, Azərbaycanda yaşayan biznesmenlər, imkanlı şəxslər sağ olsunlar. Allah onların, nətər deyim, yəni hər dəfə sənə zəng eləyirlər, Kamil, biz də qatılmaq istəyirik buna deyirlər. Biz də qatılmaq istəyirik, biri zəng vurur ki, 100 pay məndən, biri zəng vurur 50 pay məndən, biri zəng vurur 70 pay məndən. Kamil, bir, məsələn, bir qutu neçəyə çıxır, deyirəm 50 manata, 40 manata, 60 manata, 70 manata, sənin imkanı nəyə çatır? Deyir ki, amma mən qutu almağa vaxtım yoxdur, gedib bazarıq eləmə, ala pulu göndərim. Biri göndərir 1000 manat, 2000 manat, 3000 manat. Zəhv vuram marketlərə, qardaş, 100 pay düzət, 50 pay düzət sabaha, 70 pay düzət, gedirəm onları götürürəm. Həmən o dostların, qardaşların sayəsində gedirəm bugün imkansız ailələri yardım edirəm. O dua mənə aid deyil, onun 1%-i mənə aiddir, onu göndərənlərə aiddir o dualar. O insanları, ailələri sevindirirlər, Allah onların, balaların sağlasın. Amin, amin inşallah və bugün biz də dünən rayona, biz də buradan hər gün 250-300 ailəyə qədər yardım gedir və biz proqram gedə-gedə də indi hal-hazırda uşaqlar həmin o yardımları paylamaqdadır və mən həm də tək-tək qapılara gedəndə biraz çətin olur, amma toplu şəkildə ki, harada ki, o imkansız ailələr yaşayırlar, məsələn, deyək ki, o yataqxanalardır, və yaxud da gecə qondulardır, və yaxud da ki, belə kütləvi yerlər var ki, hansı ki, kütlə, hamız, məsələn, Primorski sahil qəsəbəsinə getdi rayonlarımızda, şəhərimizdə, xüsusilə rayonlara da daha çox buradan yardımlarımız gedir. Bu yardımlar, bu sənin payladıqlarından da görüntülər, yoxsa? Bəli. Bu bizimkilərdir, atan, bizimkilərdir. Bura getmişəm mən. O qədər eləm. Biz bura da göndərmişdik, biz bəli, sahil qəsəbəsinə biz göndərdik. Hər gün adi-adi vətəndaşlar qoşulurlar bu yardım aksiyalarına, imkanlı şəxslər qoşulurlar. Valla, Azərbaycanımızın belə olduğu məni o qədər qürurlandırdı ki, bax, belə fəxr eləyəcək bizim insanlarımız var, qardaşlarımız var, bacılarımız var. Zav, bu bir tərəfdən də
Yəni hər şeyi mən demişəm videolarımda, hər şeyi dövlətin üzərinə yükləmək olmaz ki, əlbəttə. Hamısını dövlət eləyəcək. Bünkün elədiyimiz dövlətə dəstəkdir. Dövlət şərait yaradıb, bünkün qazanmışıq, işləmişik, şərait yaradıblar. Hər bir şərait qurmusuz, qazanmışsınız. İndi də dövlət uğrunda, xalq uğrunda, millət uğrunda xərcləməlisiniz. Bu vəziyyətdən doğru. Çıxana kimi. Tamamilə doğrudur. Pis günün ömrü az olar. Deməli, biz bu dönəmlərdə həkimlərə təşəkkürümüzü bildiririk. Var olsunlar, ATV kanalının da bir layihəsi var həkimlərlə bağlı. İnşallah yaxın günlərdə görəcəksiniz. Biz polis işçilərimizə, hüquq mühafizə orqanlarına da hər zaman, mən dünən rayondan gələndə biz gördük onlar yağışlı havada, küləkli havada, bax o yağışın altında durub insanları səbrlə bir-bir yoxlamaq, buraxmaq və əsayişin keşində dayanmaq. Eyni zamanda bax, bu məşğulluq idarələri var. Əmək və Əhalinin Sosial Müdafiəsinin yanında məşğulluq idarələri var. Mən istəyərdim ki, biz onlara da bir təşəkkürümüzü bildirək. Çox insanlar səhnənin arxasını görmürlər, üzünü görürlər. Amma onlar 24 saat hamısı işləyirlər. Bir də zahur polislər demişsən, inan Allaha tam səmimi deyirəm. Allaha and olsun. Mən buradan polislərimizi salamlayıram. Həqiqə onlar bizim qədər əziyyət çəkirlər, biz də onlara qədər əziyyət çəkirik. Yəni, bünkür həyatlarında sağlamlıqların risk atıb bütün gün 24 saat küsələrdə olurlar. Bizi qoruyurlar, cəmaatı qoruyurlar. Buradan bütün yol polisçilərinə təşəkkürümü bildirirəm. Çevik polisin işçilərinə təşəkkür edirəm. Daxili qoşunların əskərlərinə təşəkkür edirəm. Allah onları qorusun. Amin. Hamısı əziyyət çəkirlər. Allah hamısını canın sağ eləsin. İnşallah bir yerdə, biz bir yerdə güclüyük. Biz bir yerdə güclüyük və qalib gələcəyik. Sən uşağını görə bilirsənmi heç olmasa? Yox, zavr. Qabaqçı gördüklərimin 80-90% görə bilmirəm. İnan Allaha. Allah nəsib eləsin, inşallah. Mamamı bir ayrı görmürəm. Mən də. Bax, vallahi, anamı bir ay, buradan salam göndərəm ana, anamı, öpürəm sən ana, bağrıma basıram. İnşallah gələcəm, o qədər səni quzaqlayıb öpəcəm ki, o qədər yeməklərini yiyəcəm Allah qılsa. İnşallah, inşallah.